Salam herkəsə. Bugün axırıncı keçirdiyimiz imtihanın izahını çəkəcəyik. Deməli, burada bizim birinci testimiz başlayır Herfish için. Herfish için bildiğiniz kimi dinləmədi. İndi biz dinləməni dinləyək. Seit zwei Tagen fühle ich mich nicht gut. Ich bin erkältet und ich muss zum Arzt. Heute konnte ich fast nicht aufstehen. Ich ziehe mich an und fahre zum Arzt. Die Arztpraxis ist ganz in der Nähe und zum Glück gibt es keine Patienten und bin ich sofort dran. Der Arzt untersucht mich und schreibt mich für eine Woche krank. Ich habe die Grippe. Er verschreibt mir Medikamente. Jetzt muss ich zu Hause bleiben und mich erholen. Ich gehe direkt zur Apotheke und kaufe die Medikamente. In der Apotheke treffe ich meinen Kollegen. Er ist auch krank. Wir arbeiten im selben Büro. Ich denke, ich habe ihn mit der Grippe angesteckt. Zu Hause mache ich einen Tee und nehme die Medikamente ein. Dann lege ich mich ins Bett. Ich versuche ein bisschen zu arbeiten, aber ich kann mich leider nicht konzentrieren. Ich versuche es später wieder. Jetzt schlafe ich ein bisschen. Hoffentlich bin ich bald gesund und kann wieder zur Arbeit. Aha, bu bizim dinləmə mətnimiz idi. Burada bildiyimiz kimi öz xəstəliyindən danışır. Orada deyir ki, mən 2 gündən bəridir ki, özümü yaxşı hiss eləmirəm. Həkim yanına getməliyəm. Bugün, hətta bugün mən ayağa dura bilmədim. Və deyir ki, xoşbəxtlikdən həkim bizim yanımızdadır, bizim yaxınlığımızdadır. Mən həkimin yanına gedirəm, orada yenə xoşbəxtlikdən növbə yoxdur. Həkim məni müayinə edir və mənə deyir ki, qripsən və bir neçə gün deməli evdə qalmağımı deyir, mənə dərman yazır. Mən deyir ki, işləmək istədim. Yox, deyir ki, siz bir neçə gün evdə qalmalısınız. Mən evdən işləmək istədim, amma konsentrasiyam olmadı. Hə, orada deyir ki, mən öz həmkarımla, kolleginlə rastlaşdım. Həmkarım da xəstə idi. Deyəsən, ona xəstəliyi mən keçirtmişdim. Aha, burada baxaq suallara. Suallarda nə deyir? Deyir ki, was macht zu Hause? Aha, deyir ki, o evdə neynirdi? O evdə neynirdi? Liegt sich ins Bett, trinkt einen Kaffee, ruft seine Frau an, arbeitet, holt. Təbii ki, burada A variantı olacaq. O evdə çarpayda uzanırdı. Yəni, xəstə idi deyənə uzanırdı. Sonra ikincinə baxaq. When trifft in der Apotheke? Aptekdə o kimdən rastlaşır? Treffen, rastlaşma. O orada öz həmkarı ilə rastlaşır. Burada B variantı olacaq. İndi keçək üçüncünə. Üçdə bizə nə deyir? Was hat Aha, onun nəyi var idi? Hatte Grippe. O, grip idi. Aha, dörddə nə soruşur? Dörddə isə deyir ki, Wie lange ist schon krank? O neçə gün idi ki, xəstə idi. Əvvəldə də o qeyd edir ki, Seit zwei Tagen. İki gündən bəri. Burada deməli A variantı olacaq. Was ist mit der Person los? Aha, onu deyir, o adamın nəyi var idi? Is krank. O xəstə idi. D variantı olacaq burada. Düşürük aşağı. Baxaq alta. Ich habe Aha, bu uca artıq qramatik tapşırıqlardır. Burada nə deyir? Ich habe am Dienstag leider keine Zeit, aber am Mittwoch könnten wir uns treffen, können wir den Termin. Aha, deyir ki, mənim ikinci gün vaxtım yoxdur, amma üçüncü gün mən sənlə görüşə bilərəm. Treffen həm rastlaşmaq, həm də görüşmək mənasına gəlir. Können wir den Termin? Aha, bir görüş termin, görüş deməkdir. Burada uyğun gələn variant vereinbaren, təyin etmək. Yəni, səndən bir görüş təyin edə bilərik. Welcher Satz richtig? Aha, deməli, gəlirəm bura.
Deyir ki, welche Satz richtig, yəni hansı cümlə düzdür? Burada bu cümlələrdə deyir ki, o anasına kömək edir. Aha, o anasına kömək edir. Deməli, burada helfen fiilinin şəxslənməsini biz bilirik ki, ich helfe, du hilfst, er sie hilft. Yəni, ikinci və üçüncü şəxsin təkində helfen olur i ilə, hilft olur. Burada deməli, olmalıdır. Sie hilft. Anasına deyirsə, ihr Mutter'dir. Sie isə ihr olmalıdır. Anasına artıq burada dativ halında durmalıdır. Ihr Mutter kochen. Burada isə y variantıdır. Və 8-ə baxırıq. Das Gegenteil von Schließen ist. Deyir ki, Schließen. Gegenteil antonim deməkdir. Əksi. Schließen fiilinin əksi nədir? Schließen bağlamaqdır. Əksi isə olar nə? Öffnen, açmaq. Hətta aufmachen, zumachen, siz bunlar da bilirsiniz. Aufmachen, açmaq da, zumachen, örtmək. Bunlar da bunlara sinonim gedir. 9-da nə istəyir bizdən? Von ihr Familie lebt hier. O deyir ki, von burada uşa dandən kimi gedəcək. Deyir ki, ailəsindən heç kim burada yaşamır. Heç kimdirsə burada olacaq niemand. Aha. Sonra 10-cuna baxaq. Wählen Sie die richtigen Pronomen aus. Aha, mən 10-cunda burada görürəm. Burada biz boşluq qoymamışıq. Burada olmalıdır. Yəqin ki, siz təxmin edirsiniz ki, fondan sonra artıq orada şəxs əvəzliyi, yəli əvəzliyi gəlməlidir. Burada deməli, 10-cunda erzählt mir, fon varsa, yadınızda saxlayın, həmişə fondan sonra dativ olmalıdır. Yazıram. Fon, yəni belə cümlələrdə dativ olmalıdır. Mir deyir ki, o mənə məktəbdən və müəllimlərdən danışır. Onda olacaq von seiner Schule, çünki seiner burada təkdə olduğuna görə seiner Schule. Von Lehrerin burada cəmdədir Lehrerin və dativ halında seinen olmalıdır, A variantıdır. İndi baxırıq burada bizdə olan tekstdə. Lesen Sie den Text und antworten Sie auf die Fragen. Aha. Bu mətni oxumuşuq, yəqin ki, tərcümə də eləmişik. Burada nədən danışır? Burada deyir ki, mən Londonda Alman dili fakültəsində oxuyuram. Mən im letzten Jahr und habe nur eine Prüfung, die du ablegen musst. Deyir ki, mən artıq dərslərimi, imtihanlarımı hazırlaşıram, hazırlaşmalıyam. Danach kann mir Arbeitsstelle suchen und mit meinem Berufsleben anfangen. Deyir ki, daha sonra artıq mənim kariyeram başlamalıdır. Mən 5 il Almanya'da oxumuşam. Ailəmlə Almaniyada yaşamışam. Daha sonra isə öz Münkin yaxınlığında kiçik bir şəhərcikdə yaşamışıq. Daha sonra mənim ailəm Londona köçübdü. Amma mən orada Alman dostlarımla öz əlaqəmi kəsməmişəm. Buna görə də Alman dilini unutmamışam və daha sonra qərara aldım ki, mən Alman dili fakültəsində, ixtisasında oxumalıyam. Mənim valideynlərim mənim qərarımı dəyişdirmək istəyirdilər. Yəni, istəmirdilər ki, mən Alman dili fakültəsində təhsil alım. Amma mən Alman dili fakültəsində təhsil almağı entschieden qərara aldım. Morgen Sie ist so weit, die letzte Prüfung und ich bin damit fertig, den Stoff auswendig und wenn alles fertig ist, gehe ich mit meiner Familie und meinen besten Freunden feiern. Ich habe schon einen Tisch unserem. Deməli, aha, burada isə deyir ki, mən artıq, mənim yəni bütün materiallarım hazırdır, mən onları əzbərə bilirəm, mən imtihandan sonra, yəni imtihan yaxşı keçdikdən sonra ailəmlə və dostlarımla bərabər bunu qeyd edəcəyəm və sevimli restoranımızda biz yer rezerv etmişik. Mən deyir ki, artıq təəccüblənmirəm, çünki 2 gün əvvəl artıq iş təklifi almışam və gələn həftə deməli mənim iş görüşməm var. Aha, burada deməli baxırıq indi bunun testlərinə. Aha. Vorstellung Gespräch. Burada nə istəyir? Deyir ki, was ist die Überraschung?
Onun ne sürprizi gözlüyordu? Onun sürprizi oydu ki er hat schon ein Vorstellungsgespräch. Yani bir iş görüşmesi. Burada C variant olmalıdır. 12'ye bakırıq. 12'de bizden ne istiyor? Wie lange hat in Deutschland gelebt? O ne kadar yaşayıbdı Almanya'da? O deyir ki, baxın, burada 5 il de var. 8 il de var. O orada deyir ki, mən 5 il orada gelernt oxumuşam. Eğer bu gelernt olsaydı bura, onda biz deyə bilərdik ki, fünf yağı. Ama bizde gelebt olduğuna göre biz axtiyarı. Yani ki orada var ki ben ailemle 8 yıl orada yaşamışam. Wo studiert er? O deyir ki harda təhsil alır? Orada cevap da var idi ki London'da germanistik fakültesinde təhsil alır. Was machen Sie nach der Prüfung? Nach der Prüfung yani imtihandan sonra o ne yiyecek? Orada deyir ki imtihanın yaşı keçdikdən sonra mən dostlarımla və ailəmlə bunu qeyd edəcəyəm. Zivirdim, fayirin, fayirin qeyd etməkdir. 15'e baxırıq. 15'də Wo hat Deutsch gelernt? Deyir ki, o Alman dilini harda öyrənibdi? In Deutschland. Almanya'da. Və bizim burada ikinci mətnimiz var. Burada isə deməli, danışır ki, mən öz qardaşımla marketə gedəcəm. Orada bizim almalı çox şeylərimiz var. 20 verschieden, 20 müxtəlif şey lazımdır bizə. Deməli və deyir ki, burada bizim qonaqlarımız var. 4 nəfər böyük adam, 2 nəfər isə uşaq gələcək. Sonra deyir ki, biz alış-veriş etməliyik və yemək bişirməliyik. Aha, dəqiqə. Aha. Etməliyik və yemək bişirməliyik. Sonra aha, deyir ki, bizdə biz bazarlıq etməliyik və bişirməliyik. Hamı deyir ki, bizdə Ali Essegerni kartofun hamı kartofu çox sevir. Bizə deməli 4 kilogram lazımdır kartof. 6 şişə butulka, flaşın pivə lazımdır. Deyir ki, burada uşaqlar üçün də biz zaft meyvə şirəsi deməkdir, şirə almalıyıq. Deyir ki, bizim 5 paket apfel zaft alma şirəmiz var və bunun üçün bizə 4 euro təklif edirlər. Eski Würstchen, bizə deyir kalbasa da, Würstchen, Wurst, Würstel, bunu görə bilərsiniz. Bunların hamısı kalbasa, sasika deməkdir. Davon kaufen wir 18 Stück, deyir ki 18 dənə kalbasa almalıyıq. Bir brauchen auch Obst, biraz da tərəvəz. Deyir in einer Tüte sind 7 kleine Äpfel verpackt. Demək bir torba da 7 balaca alma var. Almaları deyir, almalar 2 kilo tutubdu. Bir bakın daheim Apfelkuchen deyir ki biz yani bu bizə apfel alma piroga hazırlamaq üçün lazımdır. 20 porsiya olmalıdır. Qonaqlar saat 8-də gəlir. Da muss essen fertig sein. Artıq yemək hazırdır. Biz ad gününü qeyd edirik. Mamanın 38 yaşı olur, nənənin 65 yaşı olur. Bizim bazarlığımız 60 avro tutdu. Under Kasse bezahlen wir mit 100 Euro Schein, die Kasse gibt 2 Euro Scheine und einige Münzen für Zug. Burada nicht ganz deyir. Mən ama dedim 60 avroya başa gəlir. Nicht'i görmədim. Deməli deyir ki 60 avroya bizə başa gəlir. Deməli başa gəlmir. Və biz kasaya 100 avroluq pul ödəyirik. Onlar bizə 20 avro qaytar və bir də bir neçə münçün qəpik pul deməkdir. Qəpik pul qaytarır. İndi baxaq bunun suallarına. Bizə burada nə deyir? Bizə burada deyir ki Wie viele Würstel werden gekauft? Nə qədər kalbasa aldılar. Orada deyir ki 18, yəni 18. Wie alt ist die Mutter? Ananın neçə yaşı olurdu? Baxın burada 38 yaşı olurdu ananın. Wie viele kommen, viele Kinder kommen zu Besuch? Neçə dənə uşaq gəlirdi qonaq, ziyarətçi? 2 dənə uşaq gəlirdi. Mit welchem Euro Schein wird bezahlt? Ne kadar ödediler, ne kadar tuttu onların
alışverişi. Orada Hess deyir ki, 100 avro verdik biz ona. Aha, we feel a packing zapt im angebot. Deyir ki, alma şirəsi üçün neçə paket təklif elədi. Burada deməli olmalıdır 5 paket deyirdi. Aha, burada artıq bizdə açıq tipli suallardır. Nə soruşur? What's past? Nə uyğundur? İndi baxaq. There September is there Monat des Yaris. Aha. Burada baxın, bu genitiv halında durubdur, bu isə nominativ halında durubdur. Yəni verəcəyimiz say nominativdə olmalıdır. Deməli bizə uyğundur. Deyir ki, sentyabr ilin neçənci ayıdır? 9-cu B variantı. Yazaq bunun qarşısına 2. Sonra does fertile begins in April? 2 dənə soruşur bizdə. 2-də deyir ki, April aprelin 4-də 1-i. Onda nə deməliyik? Hə, elə fertile deməliyik bura. 2C. A. Yox, mən burada 1 yazmalıydım. 1B-də. Aha. Burada isə yazmalıydım 2 və 3-cündə im yar sind wochen. Yə. Burada soruşur ki, ilin neçə həftəsi var? Aha, burada yəqin ki, ümid edirəm ki, A variantı qeyd eləmisiniz. 2-10-50-si. Çünki ilin 52 həftəsi var. Yəni 48 yox. Sonra Z-dən artikl richtig ein. Aha, düzgün artikl verməliyik. Birincində nə istəyir bizdən? Field is grün. Tarla yaşıldır. Burada təbii ki, nominativdə olan olmalıdır. Der Feld ist grün. İkiyə baxaq. Heute dauert der Kampf. Aha. Burada nə olmalıdır? Burada olmalıdır des. Çünki, baxın, bu Volkes genitivdədirsə, bu da Azərbaycan içində girib bunun arasına. Azərbaycan xalqı. Ona görə burada C olmalıdır. 3-də nə istəyir bizdə? 3-də am 8 mərz fire beer. Aha. 3-də olmalıdır bizdə den Frauen tak. Çünki Frauen tak tak burada şeydir. Nədir? Kişi cinsindədir və burada aksitiv halında durmalıdır. Qadınlar gününü təsirlik al. Dördüncündə nədir? Dördüncündə dan gehen wir zusammen aus. Aha, bax burada J A variantı. Dem bald. In 10 minuten sind wir schon in. Yenə dem olmalıdır. Burada A variantı olur. Aha. 23-ə baxaq. Wollen Sie die Reihe das Gegenteil? Antonimləri. Gegenteil əks mənalıdır. Antonimləri seçməlidiniz. Burada mat glänzend, mat mat rəng olan. Glänzend isə parlaq deməkdir. Ona görə 2-ni götürürük. Sonra 3-ü götürürük. Na yaxın deməkdir. Weit uzaq deməkdir. Və 5-i götürürük. Heiß, qaynar, isti deməkdir. Kalt isə soyuq deməkdir. Birincini niyə götürmədik? Fleißig, tüchtig, hər ikisi sinonimdir. Çalışqan deməkdir. Burada isə bitter, acıdır. Sauer, turşdu. Yəni, bunlar sinonim deyil. Welche Wörter sind richtig? Aha. Burada bizdən deyir ki, hansı sözlər düzgün yazılır? Dadı. Aha, burada bizdə olmalıdır. Büro yox, büro. Ona görə bu deyil. Frühstück sözü düzdür. B variantı. Glücklich sözündə burada bir C hərfi olmalıdır. Ona görə bu da sayılmır. Reise sözü düzdür. Və cuisine sözü düzdür. Was passt? Hansı uyğun gəlir? Deməli, birincinə baxırıq. Er. Buradakı variantlar deyil. Baxaq bu tərəfə. Deməli, baxın, burada erspricht olmalıdır. Erspricht so leise. Erspricht so leise. Deməli, buraya yazıram C. İkincinə baxıram. Du aber gut Deutsch. Aha, burada da yenə uyğun gələn bir şey yoxdur. Baxaq bu tərəfə. Burada bizdə var du kannst. Ona görə 2-yə yazırıq. Aha, 2-yə deməli olacaq D variantı.
Bitte schließen Sie das. Aha, artık orada Fenster sözü var idi. Bir de çevirmem bu tarafa. Deyir ki, zahmet olmasa pencereni bağla. Burada gelecek Y variantı, Fenster. Dieser Test ist nun zu Ende. Burada olacak, zu Ende, sona çattı. Ich bin heute sehr glücklich. Yani bugün ben çok hoşbaktım. Bunu demek istiyor. Aha, bu kadar testlerimiz. Sona çattı izahım. Sağ olun.